Ukrayna silahlı qüvvələri Xarkov vilayətində işğalçı Rusiya ordusunun komanda məntəqələrinə hücum edib. İlkin məlumata görə bir neçə yüz işğalçı məhv edilib. Bu barədə Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç bildirib. Aristoviç qeyd edib ki, Rusların hava desant qüvvələrinin qərargahına, 2-ci Birləşmiş Qüvvələrinin İzyumda yerləşən qərargahına 2 zərbə indirilib. Aristoviç ölənlərin arasında yüksək rütbəli zabitlərin olduğunu deyib. Ukraynalı rəsmilər İzyumda yerləşən qərargahın vurulması ilə qərargah rəisi General Simyonovun da məhv edildiyini ehtimal edirlər.